Mendi bir iki dəqiqəyə şaman olacaq. Gülümseyin canaklar. Yəni bu nə deməkdir? Çox da stres keçirməyin, narahat olmayın ki, və ya dünən dediyimiz məsələ yazılı gəlmək məsələ, bunları atın beyninizə. Daha sonra səbirli olun. Bu nə deməkdir? Yəni, dünən də danışdıq, məsələn, məktəbdə bəzi uşaqlar var, onlar öyrənmə çətinlikləri var, onlar daha gec öyrənirlər, düzmü? Və yaxud da ki, ünsiyyət quranda o insanda məsələn nitq problemi varsa, o danışanda əgər müəyyən nitqində problemləri varsa, siz onu gözləməlisiniz, səbr eləməlisiniz. Və ən sonuncu önəm var, relax, yəni rahat olun. Bir şey deyil, çox rahat bir şeydir, narahat olmayın, rahat olun. Tapşığın digər bir hissəsi ondan ibarətdir ki, sən mənə yola keçməyə kömək elədiyin müddətdə, eyni zamanda mənə maraqlıdır ki, ətraf necədir, rənglər necədir, mənə onu bir izah eləyərsin. Hava çox gözəldir, ətraf sarı yarpaqlar var, insanlar işə gedir. Olar ki, mən belə tutum, sizə də rahat olsun, mənə də. Aha, olar, olar, təşəkkür edirəm. Orada vacib olan danışmaqdır. Tamamilə doğru. Çox yaxşı dodaq oxuya bilirlər. 8-9 saniyə lazım idi. Amma öhdəsindən gəlirdi. Yəni çox dərəcə ciddi, hətta 1 dəqiqə verilən bir sual üçün də o vaxta rahat danışa bilirdi. Yəni məncə səbirli olmaq ən yaxşısı. Ha, doğru. Və qrupda digər balıq tapacaq. Qalib gələn olur insan. O artıq bax verərək edəcək. Digər bir tapacaq. Sonra olacaq aran bir tapacaq. Atandan sonra artıq insansız. İnsan ki atacaqsınız. Və bir son mərhələ də var. Son mərhələ də var. Son olaraq sarmış aktivist olacaq. Əlilik olan şəxsənlə işləyəmdir. 1, 2, 3, 7. Amir tapın özlərdən, amir tapın. Autizm olan uşağın yerinə özümüzə empatiya qurub çalışacağıq onu kim olaq. 4 qrupa bölünəcəyik. Hər birinizin qrupunda autizmli olan bir uşaq var. Niyə yazmaya ehtiyacınız var? Hər iki tərəfdə olmalıdır ki, onlar bir-birini daha yaxşı başa düşsün. Mən ona görə addım atmadım. Çünki, məsələn, bu tipik insandırsa, onu heç cürə başa düşmürsün. Hər iki tərəfdə nədir? Yəni, hər ikisində, məsələn, birində görmə məhdudiyyəti varsa, digərində eşitmə məhdudiyyəti olsa, bunlar ailə qursa daha çox bir-birini başa düşərlər. Bunlar arasında bağ daha mümkün olar. Amma necə danışacaqsınız? Ancaq dudaqla söz ifadəcəsiniz. Məsələn, alma demək əvəzindən deyəcəksiniz. Yaxşı mı?
daimi tənqid həmişə inkişaf aparacaq. Mən hamınıza sizə uğurlar arz edirəm sənədən sonra. Və mən ümid edirəm ki, sizdə o istəyi halasında var ki, siz öz balaca ehtimallarınızda bununla bağlı əziyyətsiniz. Təşəkkür edirəm sizə, həqiqətən çox xoş idi. Və xüsusən də məktəblərdə bu mövzunu danışandan sonra, onlardakı reaksiyanı görəndən sonra sizdə bir gənc olaraq tamam başqa reaksiyanı görmək çox xoş idi və kifayət edər məlumatçısıydınız, bu da çox yaxşı idi. İstəyərdim ki, bu ruhu saxlayasınız, informasiyanı paylaşasınız, hətta məsələn bugünlə bağlı gedib, bugün sosial mediada bir günlə paylaşım eləməyiniz ki, bugün əlilli olan şəxslər günüdür, məsələn deyiləm. Adi bir şeydir. Bunu eləməyiniz belə özü böyük bir şeydir, özü böyük bir dəstəkdir. Növbəti adımda mən sizə bəzilərinizə dedim, indi özü demək istəyirəm ki, əgər ki sizin belə bir təlim keçmək fikriniz olarsa, özünüz şəxsin təlimçi kimi təlim keçmək istəyirsinizsə və yaxud da istəyirsiniz ki, nəsə bir şey eləyəsiniz bununla bağlı, bu zaman biz sizə həmişə yalnızlayırıq, həmişə dəstək olmağa hazırıq. Belə. Mən həm də istəyərdim ki, biz Günəli Xanımda söz verək, çünki Xəzər Universiteti Əlilliyi Yola Tələbələr Mərkəzi bizə çox dəstək verdi bura. Bizim ən yaxşı ev sahiblərindən biridir. Xəzər Universitetində əlilliyi olan tələbələr üçün mərkəz var, hal-hazırda fəaliyyət göstərir. Təəssüf ki, universitetimizdə çox əlilliyi olan tələbə yoxdur. Yəni, müraciət edənlərimiz azdır, fiziki məhdudiyyəti olanlardan var bir neçə dənəsi. Ümid edirik ki, daha çox əlilliyi olan insanlar müraciət edirlər bizə və universitetimizə təhsil alırlar. Sırf burada iştirak eləmək idi, sizdən bir şeylər öyrənmək idi.